Когда мы начинали снимать этот фильм про отца, про социального героя Азербайджана, где вспоминали моменты Первой войны Карабахской. Мне очень приятно. Похож на отца. Так говорят. Да, очень взгляд хороший. Это мой сосед Гюльмир Налин. Это сын капитана Сафарова. Погиб в 92-м году, по-моему, если я не ошибаюсь, 14 мая. 15 мая в районе Зарослы. Это дорога от Лачина на Шушу. Аллах Рахмет. Аллах Рахмет. Хороший мальчишка был. Ну, пойдемте, Юнус Марин Савалы. Савалы. Мен бугун оғланы гөзіне баханда, мен бу ұшағым не görmüşəm. Neçə ildir, 27 il bundan qabaq. Körpə uşaq idi. Anası əlindən tutub Müdafiə Nazirinin qabağında o vaxtı mən gördüm bu uşağı. İndi 27 ildən sonra mən bunu görəndə uşağı mən tanımasaydım da onun atasının gözləri mənim yaddaşımda qalıb. Это вот, вот это только Нахичеванское, а все остальное это уже высшее военное училище. O gözler ki var idi, zabitin gözü, это взгляд был воина. Взгляд воина, hansı ki o bilirdi hara gəlib. O bilirdi ki bir yol var. Ve müharibədə, döyüş zamanında, sen bilmirsən ki bir dəqiqə yaşayasan, bir gün yaşayasan, ya da yaşayasan bir ay, iki ay, üç ay, bir illərlə yaşayasan. Ancak o dəqiqə gözdə olan взгляд никогда не забывается человек. Öyle çıkır ki bir gün yaşadı. O müharibede bir gün yaşadı. Ve bir günün yaşamağıyla 27 yıl benim yuxumdadı. Почему? Потому что он был офицер. Офицер – это настолько глубокое призвание. Это честь, высшая честь, которая есть у человека на свете – это служение народу. Тогда еще никто не знал, и мы даже представить не могли, что скоро начнется вторая освободительная отечественная война. Действительно, когда этот фильм мы, то есть, снимали, когда начинали снимать, все время было такое ощущение, не скажу, что пораженческое, но все-таки незавершенное, что снимаем про отца фильм, и все равно не победили, все равно земли под оккупацией. Тогда мы только мечтали об этом, тогда и говорили, и Эльбрус Мельм говорил, что придет то время, когда, дай бог, мы попадем на те земли. Öz kitabımda yazmışam ki, Qarabağ dağlar bizi halaylayır. Siz de halaylayırsınız dağlar. Biz de, ürəyimiz yanır. Qanla damarımızdan sızlayır qanlarımız. Biz de dağlarla görüşmək istəyirik. Qarabağ dağlarına, Şuşa ilə. Yes.
Gir. Gir. Ela. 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 İçeride. Hoppa. Gelmiş az kalıp Şuşan şehrine daha olmuşum. İnşallah Allah'ın kömeliğine bir gün, iki gün Şuşan tam alarız. Cedrik yavaş yavaş kavala. Bizim işimiz hak işidir ve biz zafer çalacağız. И вот сейчас, когда уже заканчивается снимать этот фильм, спустя уже более двух месяцев после нашей великой победы... Шана алмышек цхырык. Все. Бюк фехарет ве гурур истиле. Баян эдирем ки, Шуша шэри ишхалдан азад эдилди. Это единение. Такое ощущение, что уже народ... Наш азербайджанский народ уже совсем другой стал, совсем другие лица, совсем другие, другое понимание. Пришло понимание, что мы все вместе, мы действительно великий народ. Без разницы, какой национальности, кто живет в Азербайджане. Удины, лезгины, русские, азербайджанцы, татары. Наконец-то это произошло. Наконец-то мы забрали наши земли. Наконец-то справедливость восторжествовала. Наконец-то отец может спать спокойно. Вот и папа. Вечно останется ему 30 лет. Молодой офицер, капитан, который бросил все, жил в другой стране, приехал в трудный момент помочь. Сейчас я старше своего отца на 6 лет. А ему всегда останется 30. И, наконец, наверное, Рухушатта. И благодаря нашим солдатам, благодаря этой войне, теперь я считаю по-настоящему, что скоро я смогу посетить его настоящую могилу. Почему я не считаю это настоящей могилой? Потому что здесь он не лежит, так как он был без вести пропавший. Его тело в районе Туршу заросло, в Лачинском районе, около Шуши, 15 мая в боях. За это место он погиб. И сейчас, я думаю, уже скоро, когда все очистят нам от мин, и смогу посетить именно тот район, тот регион, где он воевал, где он провел свой последний бой, где этот один день войны, где его как раз и подстрелил снайпер, когда он пошел на помощь нашему подбитому БТРу. Hatirelerimizi yada salmak için güzel Azerbaycan oğlunun, vatanperver oğlunun baresinde senedli filmin çekilmesi elbette ki her bir normal insanı sevindirmelidir ve sevindirir. Biz de elimizden geleni, gördüğümüzü, tanıdığımızı yakin ki bildiririz tamaşaçılara. Аллах разу вас начался. Спасибо большое. Сейчас заходим, пришли в школу, где учился папа, 10-я школа. Носит его имя. Они переехали сюда. Дедушка работал
Дедушка тоже зовут Азиз, как и меня, работал, строил Джей Рамбатан. И вот 10-ю школу, в 9-м классе папа уже уехал, пошел учиться в Нахчеванское училище. В 1992 il iyunun 7-sində Sumqayıt şəhərində 10 nömrəli məktəbə Cəlil Səfərov adı verildi və o ildən bu ilə məktəbimiz milli qəhrəmanın adını daşıyır, Cəlil Səfərovun adını və həmin bu ildən başlayaraq Cəlil Səfərovun adına layiqincə tədbirlər keçirilir. Mayın 15-i Cəlil Səfərovun anım günü qeyd olunur. Tədbirlərimizdə başqa qonaqlar da dəvət olunur və çalışırıq ki, həmin tədbirlər milli qəhrəmanımızın adına layiq keçirilsin. Gələn il Cəlil Səfərovun 60 illiyi olacaq. Çalışacaq ki, həmin ildə onun oğlu Əzizi dəvət edək və bir neçə qonaqlarımız da təşrif buyursunlar və mühtəşəm bir yubiley keçirmək fikrindəyik Cəlil Səfərovla bağlı. Отец был первым учеником этой школы, который погиб в боевых действиях в Карабах. Сейчас, спустя уже больше 28 лет, мы видим здесь на стене новых наших героев, новых шаидов в лице Пулата Ашимова, Анара, Микаила, Эмиля, Худаверды, которые учились в этой школе. Все молодые ребята. Hamısına gələ-gələ rəhmət eləsin. Cəlil Səfərov 1969-cu ildən 1977-ci ilə qədər Sumqayıt şəhər 10 nömrəli məktəbində oxumuşdu. 1977-1980-ci illərdə Cəmşid Naxçıvanski adına İbtidai Hərbi Liseydə oxumuşdur. 80-ci və 84-cü illərdə isə Vladikavkaz Zenit Raket Komandirlər Məktəbində təhsil almışdır. Təbii ki, Ali Təhərbi xüsusi təhsilini aldıqdan sonra leytenant rütbəsi ilə 84-cü ildən 1992-ci ilə qədər Qazaxıstanda müxtəlif yerlərdə, müxtəlif vəzifələrdə çalışmışdı. Hərbi müəllim işlədiyim dövrdə şagirdlərimiz böyük fəxrlə Cəlil Səfərovun həyatını öyrənməyə çalışırlar. Oğlanlarda, qızlarda böyük bir ruh yüksəkliyi yaradır, böyük fəxr hissi yaradır milli qəhrəmanın adını daşıyan bir məktəbdə təhsil almaq və özünü bu büruzə verdi bizim 44 günlük vətən müharibəsində. Bizim məktəbin 3 şəhidi oldu. Təsadüf deyil ki, o şəhidlərimiz sıravi əskərlər deyil idi. O şəhidlərimiz, 3 şəhidlərimiz biri gizli rütbəsində, biri baş rütbəsində, biri kapitan rütbəsində. Şəhidlərimizə aid olan Gülşədə Mirzə Cəlilin onların ruhunu əks etdirən şeirim yazılıb. Ölümün qolları güclü olsa da, vətən məhəbbəti güclüdür ondan. Bax, bu məhəbbətdir, aparan bizi ağır döyüşlərə hər vaxt, hər zaman. И вот рисунки. Это такие карандашки зарисовки. Он же здесь оставил в Магадане с родителями. Вот это такой, такие зарисовки. У него же все ползло, короче. Да, я думаю, что это просто уже от времени. Они стерлись. Карандаш. А это портретные рисунки. Ты же тренировался? Да, да, да. Это просто такие вот. Из учебника. Как лица рисовать. Müəllimlərimizin dediyinə görə çox istedadlı gənclərdən biri olmuşdur. Özündən şeirlər deməyi bacarırdı, vətənpərvərlik ruhundaydı. Hər dəfə öz dostları ilə, yoldaşları ilə yaxşı münasibətlər qurmağı bacarmışdı. Cəlil Səfərovla həmişə fəxr etmişik. Yəni, bizim məktəbimizin belə bir yetirməsi var, belə bir yetirməsidir. Cəlil Səfərov bizim məktəbimizdə elə bir yol qoymuşdu ki, и bu yolu bütün şagirdlərimiz davam elətdirirlər. И в Грузии, в нашем селе, родовом селе Лежбеттен, Мартынского района, тоже стоит его памятник. Дед построил памятник героям Великой Отечественной войны. У нас в семье очень много тоже погибших было в Великой Отечественной. Дед сам воевал в Сталинграде, был ранен.
попал в плен, бежал с плена. Потом посадили за то, что сбежал из плена. Ну, вы знаете, в советское время так было. И рядом же с этим памятником героям Великой Отечественной войны и памятник отца. Rüfət müəllim, Əhrəm müəllim, çox sağ olun ki, gəlmişsiniz. Biz bu sənədli filmi Papa haqqında çəkməyə başlayanda hələ müharibə başlamamışdı. İndi isə zəfərli qələbə çaldıq və ilk növbədə yenə də sizi birinci müharibənin veteranları kimi, qaziləri kimi sizi ürəkdən təbrik edirəm. Gözünüz aydın olsun. Çox sağ olun. Sizin də qisasınız alındı bu müharibədə. Qaydaq birinci müharibəyə. 92-ci ildə mayın 1-də təxminən Papa atam Qazaxıstandan gəlib Azərbaycana müharibədə iştirak eləmək üçün və səhv eləmirəmsə birinci düşür Müdafiə Nazirliyinə. Ondan sonra bilmək istəyirdim, necə belə oldu ki, siz cəbhədə bir yerdə görüşdünüz, səhv eləmirəmsə siz cəbhədə tanış olduğunuzmu, nazirlikdə tanış olduğunuzmu, bu barədə bir məlumat verərdiniz. Çox sağ olun. O vaxt əlbəttə çox çətin idi, çünki ümumiyyətlə Azərbaycan ordusu təzə-təzə formalaşırdı. Yaradılırdı, Yaradılırdı. Ne to, što formula, yaradılırdı. Yaradılırdı, belə deyək. Onun üçün ki, o vaxtı zabitimiz də çox az idi, şəxsi heyət. O vaxtı bizdə cəmi taburlar və bölüklər, özünü müdafiə taburları bölüklər idi. Zabit bir də deyəm, çox az idi. Əlbəttə ki, biz çalışırdı ki, başqa ölkələrdə xidmət edən zabitləri cəlb eləyək, Azərbaycanlı zabitləri. Cəlillə mən tanış oldum may ayında, 92-ci ilin may ayında mən təzə gəlmişdim ezamiyyətdən, NATO kurslarında oxuyurdum 2 həftəlik, apreldən mayın 5-i mən gəldim və mənim əlbəttə ki, əməliyyat idarəsinin rəisi kimi mən hər şeyi qeyd edirdim o vaxtı, ona görə mənim yazılarım var. Birinci dəfə ayın 6-sında görüşdünüz də siz onlarla? Ayın 6-sı. 5-ində İtaliyadan gəldiniz, 6-sında görüşdünüz. Bəli. Mən yox idim orada. Birinci günündə, birinci gün gəlmişdi, təqdim olunmuşdu və ayın 6-sı, mayın 6-sı saat 8:36-da mən iclas keçirirdim. Bu iclasda iştirak edən bu zabitlər idi. Cəngir əlbəttə ki, Şuşada idi, ona görə də burada deyildi, amma kapitan Səfərov görürsünüz burada yazılıb. Как мы с Жалилом познакомились? Он служил тогда в Энгельском. Это называлось Высшее военное ракетно-зенитное командное училище. Это уже Высшее военное училище. Да. Высшее военное училище. Да, это курс, форма курсантов Высшего военного училища. Я жила в военном городке, это был летный гарнизон, отец был летчик у меня. Вот, и по субботам, воскресеньям в клубе офицеров устраивали дискотеку. Вот, а курсанты из училища на дискотеку приходили. Так мы и познакомились с ним. Он тогда был на 4-м курсе, это был последний курс училища. Мы уже тогда решили, что мы будем жить вместе. Он уехал после училища на службу в Казахстан. Причем, вы знаете, он сам выбрал этот регион, Среднеазиатский военный округ. То есть он не пользовался популярностью, потому как тяжелые климатические условия там были. Но, знаете, Джалил, он хотел служить, карьеру строить. В хорошем смысле этого слова он хотел строить карьеру, поэтому он выбрал такой непростой военный округ. Вот это, похоже, фотография армейская. Он же в армии тоже отслужил. И это тоже фотография, это Казахстан, воинская часть. В сентябре он ехал, а в ноябре он вернулся в Энгельс.
Причем он вернулся неожиданно. Он мне не говорил об этом, не говорил дату своего прилета, не говорил, что вот он собирается прилететь ко мне. Это было так, так романтично, когда он зашел в дом к нам совсем неожиданно для меня. На следующее утро мы пошли в ЗАГС, подали заявление. Сыграли очень скромную свадьбу, у меня не было белого платья. 92-ci ildin yanvarında mən əməliyyat idarəsinin rəisi təyin oldum. Dedi, əmri verildi, bütün şəxsiyyətə əmri verildi fevral ayında, fevralın birində. O vaxtı belə deyir, əməliyyat idarəsi. İdarə deyəndə əlbəttə ki, bilinir ki, böyük bir nəsə, bir... Bu. Amma təəssüflər olsun ki, orada biz bir neçə nəfər idik. Məhərəm Cəhangirov, Rasim Muxtarov, Sarokin, Valeri, Vot, Mehdiyev, o ümumiyyətlə mülkü, tüs, adam çox az idi. Və ona görə də əlbəttə ki, çox çətin idi. Ondan başqa, hələ biz onu da nəzərə almalı idi ki, siyasi məsələlər də var idi. Əlbəttə ki, mən bəlkə toxunmaq istəmirdim, onun üçün mən hərbiçiyim, amma təəssüflər olsun, bu siyasi məsələlər bizə müsbət təsir etmirdi. Əlbəttə ki, biz o vaxtı o döyüşləri fikirləşməli idik, amma görürsün, mən burada yazılıb. Verkhovna Sovet, telestudiya 60 nəfər. Prezident aparatı, Nazirlər Komiteti 100 nəfər. Biz neyi qoruyurduk burada? Prezident aparatının Nazirlər Kabineti. Ayın 6-sı, to Şuşa gedirdi, burada isə... Şuşa ilə gedirdi. O çocuğu gedirdi, burada isə deyilir ki, o qədər adamı qorumaq lazımdır Bakıda. Bakıda, söhbət ondan gedir ki... Söhbət ondan gedir ki, barba zavallaşdı. Da, barba zavallaşdı və əlbəttə ki, bu xalq cəbhəsi... Öz işini görürdü. Öz işini görürdü, amma... Əlbəttə ki, bu qoşunlar olmalı idi Şuşada. Şuşada olmalı idi, amma təəssüflər olsun ki, var belə. А после свадьбы он уехал опять в Казахстан, а я осталась в Саратове. Я тогда училась на 4-м курсе экономического института, мне надо было закончить институт. Это письма, которые он мне писал. Некоторые на адрес Энгельс, это где я жила. Некоторые... Лежбадин, это мы очень часто с детьми уезжали в деревню, в Марнеульский район, лето там проводили с детьми. Через месяц после защиты диплома я родила сына. И вот с трехмесячным ребенком я тоже поехала в Казахстан, где Джалил служил. Мы там прожили 8 лет в Казахстане. А потом, когда уже война началась в Карабахе, он взял отпуск, поехал сюда. Он понял, что он здесь останется в Министерстве обороны, в оперативном управлении на должности старший офицер, направленец ВВС ПВО. Вот. И уже, когда он приехал назад в Казахстан, мы уже понимали, что мы уезжаем, стали собирать вещи. Vətəni qorumaq üçün gəlmişdi Azərbaycana. İndi düşdü, əlbəttə ki, indi hərbi şey düşmədi, düşdü. Onun üçün ki, o hava hücumundan müdafiə qoşunların mütəxəssisi idi. Ona görə o düşdü, əlbəttə ki, bizim əməliyyat idarəsinə. Və mayın 8-i bizə məlumat gəldi, məruzə olundu ki, Şuşada vəziyyət çox ağırdır. İndi əlbəttə ki, müqayisə etməyə o ordunun, o vaxtı olan ordunun və bugünkü ordunun tamamilə müqayisə etməyə olmaz. Onun üçün ki, o vaxtı bir deyirəm mən ki, bizdə ordu yox idi, dəstələr. O vaxtı biz göndərmişdik Məhərəm müəllimi. Elbrus Orucu göndermişti, təyin olunmuşdu 4-cü briqadanın komandiri və orada Laçındı, Vadlıdı, başqa Cəbrayıldı, Şuşa. 4-cü briqada aid olun və bu deməli, hərbi hissələri biz birləşdirməliydik. Ona görə Elbrus Orucu briqada komandiri kimi Məhərəm müəllim ora getmişdi.
deməli nümayəndə kimi, qərargahın nümayəndəsi kimi. Babu Tepeli de tutursan, Babu Tepeli de tutursan, bırak gelmiyorsun. Oldu. Davay, davay, şey, davay, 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 gelin bırak. Başa düş. Gəldik çıxdıq Şuşaya, Rövşən Əşbərov qarşıladı bizi, gətirdi qərargaha. Biz məsələni araşdırdıq, dedik ona. Bütün komandirləri səhərsi gün yığdıq və mən orada çıxış elədim, təqdim elədim kombrigi. Dedim ki, Elbrus Orucov akademiyanı təzə qutarıb gəlib, çox savadlı insandır, yaxşı zabitdir. Bir dənə problemi var ki, o Azərbaycanca qüsurla danışır da, biraz da, onu başa düşmək biraz çətindir. Amma elə bilirəm ki, vətən öncədir də. Əsas tapşırıq odur ki, bir-birimizi başa düşək və birləşək, bir ideya arxasında birləşək. Biz könüllü olaraq Rusiyadan böyük vəzifəli, rütbəli zabitlər atdıq onu hamısını. Ailəmizi götürdü, gəldi Azərbaycana. Və Azərbaycan dilinin vəkəmlər bugünkü gündə danışa da bilməsəydi, 30 ildir, 20 ildir Rusiyyətdə yaşayan zabitlərdir, gecə gündüz Rus dilində danışanlar. Biz birinci dəfə görüşəndə də Rus dilində görüşürdük. Mən pistolet, avtomatla və mənim yanında müşahidə edən kapitan Səfərov pistolet, avtomatla gəldik deməli, Laçına və Tursiyaya ki, baxı görə vəziyyət necədir? Biz bizi göndərmişdilər. Və bizdə məlumat yox idi ki, Şuşada indi vəziyyət necədir? Ona görə başqa rəisi göstəriş verdi mənə ki, mən gedim Qubadlıya, oradan Laçına və əlbət ki, Tursiyaya baxım, görüm vəziyyət necədir? Yol vurulurdu, toplarla vurulurdu yol. Erməni tərəfdən. Ermənilər vururdu yolu. Orada mən gördüm ki, bu həqiqətən zabit. Onun üçün ki, sürücü qaçmışdı. Sürücünü biz tapa bilmədik. Harası qaçmışdı, onu tapa bilmirdik. Amma kapitan Səfərov mənim bir yerdə əlbət ki, mövqə tutdu. Nu, biz topa qarşı əlbət ki, nə eləyə bilərik? Amma sonra sürücü tapandan sonra biz əvvəl ki, getdik yenə də öz, deməli, Laçın tərəfə. Oradan isə sağ tərəfdən ermənilər avtomatla, pulemetle vururdular. Biz orada elbet ki indi mövqe tutup Cəlil de, mən de, başka bir nəfər de var idi Gizir, Qubadlı hərbi hissədən. Orada biz cevabını verdik və gəldik Laçına. Təsəvvür edin ki, bu strašnı deyirəmdir, köynəkənd. Strašnı, razruşını, xolod, adski, kruqom vsü qaridini. И это в этом сброду с Азербайджана прибывают те, кто хочет хоть что-то хочет сделать для Родины. И вдруг в подвале одного дома дверь открывается и заходит стройный такой, взгляд такой, пацан, и говорит, я капитан Сафаров. Диандер Рустин, значит, мен капитан Сафаров, все поворачиваются, что такое, кто такой, капитан Сафаров? Мы воюем против русских. И тут русский офицер, представляется, я капитан Сафаров. İndi mən də həmən zabit, eşidəndə ki, kapitan Safarov reyblək başladı titrəmək ki, təhsə döyürəm, yanımda bir dənə də olacaq zabit. Hansı ki, zabitin şərəfi bilən olandır. 11 idi, 12 idi. Mən qayıtmalıydım, aşkıretalar gözləyirdim, mən Qubadlıda, mən qayıtmalıydım və başqa yerəyəsə mərəzə etməliydim. Kapitan Safarov özü mənə müraciət etdi və xahiş elədi ki, mən qalım. Mən dedim ki, olmaz pəs. Onun üçün ki, birincisi, sən belə deyək, motatıcı deyilsən, tankist deyilsən ki, orada ya da artilleriya ki, ümumiyyətlə, və sən məni müşahidə etməsin, mən tək gedib gəlməliyəm. O çox xahiş etdi ki, mən qalım burada, iki gün qalım, döyüşlərdə də mən istəyirəm, mən zabitə, mən istəyirəm, döyüşlərdə iştirak edim. Sonradan mən bildim ki, bu, deməli, Naxçıvansk adına hərbi məktəbi də bitirib. Dedim, yaxşı. Orada da məndə yazı gedir ki, ayın 11-i, 12-si, 2 günlük orada qalacaq və orada yazılmış ki, mənim üçün, onun üçün ki, gedmişdir bizdə, ancaq bu belə töz, burslat yox idi bizdə orada, o vaxtı gedməmişdi belə də, yay idi. Bir nəsə gəldi onun üçün, axşamlar soyuq da o tərəflər. Xahiş edir ki, onu göndərik. Dedim, yaxşı göndərirəm. Belə otduq с твоим отцом. Я ему задал вопрос, ну расскажи о себе. Он говорит, я закончил зенитно-ракетное училище в Энгельсе, в Саратове.
Я говорю, так мы почти с тобой земляки. Он говорит, как земляки? Я говорю, ты знаешь, ты когда говоришь Саратов Энгельс, а я закончил в Уральске школу среднюю. И когда я узнал зенитно-ракетное училище, я говорю, а ты что сюда приехал-то? Твое место там в Баку? Он говорит, нет. Я приехал сюда воевать. И вот это слово «воевать» ассоциировалось у него с таким понятием, что не могу сидеть. Bu siyahıda bu brigada komandiri ve orada olan zabitler ben siyahını yazmıştım. Ve 6. kayış demişti onu görürsünüz. Ben yazdım sonra pozdum. İstemirdim ki kalsın. Yine de tecidle. Görürsünüz ben aşağıda yazdım. Kapitan Seferov 2 günü. Aynı 13-15'i. Böyle şeyler de getirmeliydim. Ama böyle oldu ki bu gün meselesi. 2 güne bir gün ərzində şəhid oldu. Vətənpərvər bir zabit, insan şəhid oldu. Мы познакомились с ним. А в это время шел бой в районе Зарослы. Там наш танк, который шел в разведку, подорвался на минах, и его окружили армяне. Батар был или танк был? Нет, это был танк. Hemen o tankın üstünde zabitler oturup askerlerle kabağa gidende Zaraslı'nın etrafında düşmüşler mine. Laçın Şuşa gelen yolda. Ve o vaxtım mı gidip on dalıyla gelen olanlar ki gitsinler tankın içinde ekipajları ihlas etsinler. Bu vaxtı sağ taraftan öyle bir şey, büyük kirs, böyle dağ var. Onun döşünden güclü böyle atışma başladı. Ermeniler arkası gecelerle sızıblar ve sızıblar gelip köyüne kentin etrafında bizim koşullarımızı mahsere almak məqsədiyle çıkmışlar o dağlara. Onun dalınıza gelen oğlanlar ki geçsinde 777'de düştüler ateşin altına. Onlar da hələç oldular ve biz yukarıdan dağlardan gördük ki aşağıda cüzdü atışma gedik. Şuşadan çıkan könüllü dəstənin bir hissəsi başta qurban adında böyle oğlan, çeşfetçi qurban. Tofiq Oğuz'un dəstəsindən 6 nəfərlə dedim ki, siz tankın döşü ilə durun və düşək aşağı o meyitləri yığaq və tankım net oradan xilas eləyə ekipajları. Bu vaxtım net, sənin atın, siz kapitan Safarov gördüm ki, əlində avtomat qaça-qaça gəldi bizim yanımıza. Vay, sən ara gedirsən, bu net, o qayda dedi ki, я не могу оставаться в стороне, я должен пойти. Я хочу пойти с ними вместе. На когда мен он хаше дедим, что сан забит сан тедме, моночи бнет ПВО. Вот где зенит ракетным, где бнет в любой. Где бой? Нет. И вот я запомнил его взгляд. Этот взгляд был мужчины, который пережил такой стресс, когда видел, как гибнут внизу в ущелье у Салатын Чорпи наши ребята. Он спустился. Вместе с этими семи человек, Курбан, рядом с ним, и вот капитан Сафаров. Мен УАЗа чуенда шага, бизи вырдлар УАЗа дағытлар, УАЗым сүрішті гэлді. Чөрпінің янында, әлепші сақ тарафта, кабак цайхана улып, емейхана шимі цайхана янында. О машин гэлді, дәйді двара, ва бізі дварда сақлады, шәдзейді мәдірсен. Машины вранда сон. Янымдан танк чешті, Витька Барвинның танкы чеченде, кабакда Qabaqda. Həmən o uşaqlar da tankın döşü ilə girdilər elbisi dağın döşünə. Güclü atışma orada başladı. Minamiyotla, granatamiyotla, yuxarıdan, dağlardan. Mən düşdüm masiriyəm. Tank qaldı qabaqda. Bir-birimizi nədir, müşahidə edə bilmirdi. Biz bir-birimizi də nədir, himayə edə bilmirdi. İqada mutlamatçıya içi atıstırıyorduk. Və törəyəmə uvidili, şu gəldi gördü ki, tank daldala arxaya gəlir. Daldala gəlir. Tankın üstünde 3-4 tane meydidi yaralı oğlanlar. Tankın da öyle bir şey hissesinden elin saklayan, elle saklayıp yavaş yavaş yaralı kurban gelirdi. Geldi bize bir 5-10 metre satanda cüdi satmadı. Yaralı bir kurban yıkıldı yere. Tank geldi, diyandı bizim yanımıza. Ve diyananda gördü ki tankın ne kadar o prizelleri var, ondan sonra o şey trimplexler var. Hamsi deşi deşi dedi. Dolayısıyla onlar mümkün değil.
ve ekipajın komandiri lüku açıp mekanikanın tapşırık verir ve daldala kaydırlar ki döyüşten çıkırlar. Ve o vaxtı saxladık, Vitka barmen çıxdı, dedi ki, kalan uşalarını, dedi ki, qabağda qalıblar, qalıblar, sürücü görmür hara gedməyə, mən məcbur oldum, çəkilir ki, bu tərəfdən xilas edir. Ve kapitan Safarov diye, on говорит, раненый лежит там, около танка. Как лежит там? Он говорит, раненый, и вот Гурбан раненый. Yanımda olan Təbriç, sürünə-sürünə getdim, Gurbanı getdi. Ve Gurbandan gördü ki, Gurban da iki yerden güllə yarasıdır. Soruşdu ki, kalan oğlanlarını, dedi, ölen öldü. Ve kapitan Safarov qabağda tankın sağ tarafından yaralı ve kalıp dərən yanında. Açıyor orada. Gene de bu Rus ekipajlara, barmina da xayiş edildi ki, Vitya, sen qabağa git, biz senin arxında gidelim o kapitan Safarov'ı çıxardaq oradan ve oradan imkan etsin uşağı ekipajları çıxardaq. Roşan Akpirov öz BMP ile bizimle başladı himayelemeye, poddeşka vermeye. Təbriç ve ekipajlar qabağa gidip o hemen qurbanı koydular tankın üstüne. Elə pavarota çatanda tankın tankla vurdular granatomiyotdan bakı paktatlar. Bakı narojunu bakı paktandı. Daldala çıxdı tank. Dedi gedə bilmirim. İçin cüzdü vurdular. Dedim mən də gözümlə gördüm ki mümkündür. Döyüş haftası gedirdi. Saat 5-əcən, təxminən 5-əcən biz aşağıda qaldıq, havalar uşa qaralandı, biz yavaş-yavaş döşüklə gəldi çıxdıq, çıxdıq köynə kəndinin ətrafına və orada qərar qəbul edin ki, qaranlıq düşən kimi bir dənə reyd dəstəsinin uşaqları ilə Qanizade, o sağ salamatdır indi Qanizade, Qanizade dəstəsi ilə biz düşəcəyik aşağı ki, o uşaqları oradan xilas edək, ekipaj, tankın ekipajı, bir də kapitan Safarov. Karanlık düşerinden sonra Çerşad grubu aşağı yerlerinde bir tane yaralı askeri getirdiler mənim yanıma. Getirdiler mənim yanıma ki, bu ekipajın sürücüsüdür. Tankın sürücüsü eşitden de ki, sen ne tər yaralı, dedi ki, ben orada sürünə-sürünə çıxdım tankın içindən. Dedim, ben yanında kim vardı, dedi, komandirimiz, tankın komandiri, leytenant oradaydı. Ondan sonra dedi ki, ben tanımıyorum, bir tane Rus kamuflajda olan zabiti mən gördüm orada. Ve keşfet dəstəsi biz gönderdik ki, geçsinler, oradan çağırsınlar. Zaur Mamedov geldi, məruz elədi ki, canav komandir, meyitler yoxdur orada, tank vurulub, qalıb yerində, meyitler yoxdur. Heç kimi tapa bilmədi. Ve Zaur Mamedov'un yanında olan keşfetçiler təsdiq elədi ki, heç kimi biz tapa bilmədi, ermeniler orada ola bilib. Biz gənədim, o yaralı oğlanı getdi, orada da uzanmışdı, otaqda yerləşdirmişdi ekipajı, sürücüsün, tankın sürücüsün. Soruşduq ki, sən nə bildin ki, orada qalıb orada gördün, dəqiq gördün ya yox. Dedim, mən yaxınlaşdım, yaxınlaşdım. İstədim onu darıqdan aparım, gördüm ki, soğudu, dolayısıyla uşa kesilib. Mən cüdüm çatmadı onu çağırmağa, elə bildim ki, yaralıdır, mən onu çağırdı bilmədim. Səhərsi günü, Səhər süzünü. Biz əks süzümə keçib planı hazırladıq. Bu ayın 15 idi, yox 14 idi. Sən nə xalq deyirsən ki, 10-da. Onun üçün 14-ündə birdən Amon dəstəsi, Roşan Cavadovun dəstəsi köynə kəndi tərk edədilər və birbaşa olaraq kanola minib, maşınla, kolonla Bakı istiqamətində yürüşə hazırlandı. Mən gəldim, Amiraslanov adında oğlan vardı. Dedim ki, siz nəyə görə çıxırsınız döyüşdən? Qayt edir ki, Bakıda çevirişdir. Bakıda çevirişin qarşısını almaqla bizə əmir veriblər ki, biz hamımız qayıtmalıyıq Bakıya. Biz burada Qarabağ gedir, onlar Bakıda... Ayın 14 idi. Dağlarda döyüşən oğlanlar gördülər ki, kolonlar hamısı bir başa Laçın tərəf yürüşür, başladı da yenməyə aşağı. O reyd dəstəsi, Qanizadənin dəstəsi qaldı dağlarda, böyük kirsinin üstündə sağ tərəfdə, sol tərəfdə olan o reyd dəstəsi, o da çıxdı. Komandir şahid olmuşdu, komandiri götürdülər, dedi ki, biz döyüşdən çıxırıq, komandirimiz hələ çıxırıq, biz Bakıya gedirik. Birbaşa başladılar, panika yaratdılar və çıxdılar. Qaldı bunda köynə kənddə bir 30-40 nəfər 777-nin o xüsusi təyinatlı dəstəsinin 20-25-nin, təxminən bir 30 nəfər qaldı əsgər zabitlər və oranın arasında Elçin Mamedovun dəstəsindən Roşan Akberov, rəhmətli Mayor Sadıqov, Arzu Sadıqov qalmışdı, mən idim orada, yanımda da İlgar Mamedov.
Hemen İlgar Mamedov, hansı şimdi brigadanın, 704 brigadanın təyin olmuştu çeşvəsi. Ve onu xayiş edildi ki, gəlin zabit dəstəsi yaradaq, düşer aşağı ve o atıq oradan çıxardı bırak. O şey zabit idi. Elə biz o yolun ətrafına, döşüyle çıxanda gördük ki, cənədə döyüş başladı. Akşamacan bizim başımız karışdı o döyüşə. Hələk olanlar oldu, yaralanlar oldu. Ve uşa qaranlıq düşəndən sonra o vaxtı bizim yanımıza gəldi rəhmətli Çingiz Mustafayev. Hemen o Çingiz Mustafayev'in axıncı çəkilişləri biz o döyüşdə Aton dalıcından gedəndə biz çalışdıq ki gedək. Rizvan Mamedov, o sağ salamatdı, İlgar Mamedov salamatdı. Bunlar hamısı gözüyle görən ki, bəli bizim imkanımız olmadı, gücümüz çatmadı ki, düşək. Hemen orada Atonun etkilas edin. Allah rəhmət eləsin həm papaya, həm bütün şəhidlərimizə. Сейчас doğrudan da, я уверен, что ruhu şaddır, Şuşada, Laçında. Ruhu orada rəqs eləyir. Ну, там стилизованы ваши ребята.